Bəli, siz bizi izləyərək rəsmi məlumatları məhz ATV xəbərdən ala bilərsiniz. Bu cür hərəkətləri kənara qoymaq lazımdır. İndi məqam virusa qalib gəlmək üçün həmrəy olmağımızdan keçir. Bəli, biz hamımız həmrəy olaraq çalışmalıyıq. Bizim polis yenə də iş başındadır. Sakinləri evdə qalmağa çağıran polislərimiz ehtiyac yaranmadıqca küçəyə çıxmamağı tövsiyə edir. Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə xüsusi karantin rejimi tətbiq olunub. Bugün paytaxt küçələrində post patrol xidməti vətəndaşlara ehtiyac yaranmadıqca evlərindən çıxmamalarını tövsiyə etdi. Küçələrdə tək 65 yaşlı vətəndaşların yox, ümumiyyətlə zərurət yaranmadıqca digər sakinlərin çıxması da məsləhət görülmür. Anahtar çəyik polisaların patrol bölüyü başlamamadır. Vatandaş, zəhmət olmasa siz də öz növbənizdə evinizdəkilərə, ətrafınızdakilərə, 65 yaşından yuxarı olan sakinlərə bildirəsiniz ki, karantinlə əlaqədar olaraq bu virusla bağlı evdən çölə çıxmasın. Baş. Xahiş edirəm, siz də öz vətəndaşlıq borcunuzu yerinə yetirək. Baş. Siz də bu dövlətimizə dəstək olasınız, köməklik göstərəsiniz ki, evdən bayraq çıxmasınlar. Rab yaxşam olar, lazımdır, lazımdır. Çox sağ olun, vaxtınızı aldınız. Allah köməkiniz olsun. Sakinlərin bəziləri, xüsusilə də yaşlı insanlar bütün göstəriş və məsləhətlərə əməl etməyərək, yaşayış binalarının həyətində, parklarda toplanaraq domino, nərd kimi oyunlar oynayır, gəzintilərinə davam edirlər. Ətrafınızdakı qohumlarınızı, yaxınlarınızı özünüz öz sağlığınıza fikir verməlisiniz. Bəzi sakinlər verilən göstərişlərlə razılaşsalar da, xəstəlikdən qorunmaq üçün məsləhət verməkdən də yan qaçmadılar. Təhlükəni biz bilirik, buna biz razıyıq da, yaşım da o yaş deyil, 59 yaşım var. Yəni, gələ bu virusdan qorxmayasan. Onda tədbirlər görürük. Təəssüf ki, paytaxt sakinləri arasında tövsiyələri qəbul etməyib, öz sağlamlığına şübhə etməyənlər də oldu. Koronavirusla mübarizədə hər kəsi həmrəy olmağa səsləyirik. Bütün qaydalara əməl edin, evdə qalın ki, doğmalarınızı da yoluxdurmayasınız. İlviyə Qarayeva, Ramin Şahbazov, ATV Xəbər.